hökumətlər ölkə üçün dinç inkişaf dövrünü təmin etməlidir. Axar Noktaz xəbər verir ki, bunu Ermənistanın başnaziri vəzifəsini icra edən Nikol Paşinyan parlamentdə çıxışında deyib. Xalqımız üçün vacib olan şey dinç inkişaf erasını açmaqdır. Biz bu yolla getməliyik. Amma həm də bizdən asılı olmayan illüziyalara qapılmağa da dəyməz. Xalq bilməlidir ki, onu hara aparmaq istəyirik. Bugün bu imkanı görürəm. Sadəcə siyasi iradə göstərmək və sağlıqlardan həll olunmamış qalan məsələlərin həllinə keçmək lazımdır. Bəli, biz Qarabağ məsələsinin həllinə getməliyik deyə Paşinyan bildirib. Onun sözlərinə görə bugün beynəlxalq güclər qeyd edir ki, problem həll olmayıb. Hansı prinsiplər əsasında həll olmalıdır, bunu müzakirə etmək lazımdır. Azərbaycan ərazisindən keçmək istəyirik, yəni Laçın dəhlizindən və o bizim ərazidən keçməsin, yəni Zəngəzur dəhlizindən. Bunu necə təsəvvür edə bilərik? Başqa cür də ola bilər. Onlar da keçməyəcək, biz də. Bu onu göstərəcək ki, özümüz öz ölkəmizi blokadiya almaq siyasətini aparıq. Belə olmaz, həllə getmək lazımdır. Paşinyan hökumətin heç vaxt xalqa qarşı hər hansı sui-qəsd planlaşdırmadığını da qeyd edib.